Salam hörmətli imtahan iştirakçıları. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin Azərbaycan dili müəllimi Solmaz Rəhimova. Bu gün sizlərə tədris mərkəzimiz tərəfindən 13 iyun tarixində ibtidai sinif müəllimliyi və Azərbaycan dili və ədəbiyyatı müəllimliyi ixtisası üzrə keçirilmiş sınaq imtahanında istifadə olunmuş Azərbaycan dili suallarını ətraflı şəkildə izah edəcəyəm. İzahı sona qədər diqqətlə dinləyin. İmtahanda istifadə olunmuş suallar son tərcivə sənədinə əsasən yığılıb və sualların keyfiyyət səviyyəsi qəbul imtahanı suallarının keyfiyyət səviyyəsinə uyğunlaşdırılmışdır. İndi isə testlərə keçid edək. 1-ci test Aha, burada Euler Venn diaqramı verilib və Euler Venn diaqramına əsasən doğru fikri müəyyən etməliyik. Euler Venn diaqramına uyğun gələn fikirləri müəyyən edin. Eyni köklü sözlər, eyni sözün müxtəlif formaları. 1 və 2-ci fikirlər eyni köklü sözlərə aiddir. 3-cü fikir ortaq fikirdir. 4 və 5-ci fikirlər isə eyni sözün müxtəlif formalarıdır. İndi görək ə, hansı fikirlər doğrudur, hansı fikirlər yanlışdır. Ə, məhz şərhdə də verildiyi kimi bizə doğru fikirlər lazımdır. Yəni uyğun gələn fikirlər lazımdır. Leksik şəkilçilərlə yaranır eyni köklü sözlər. Bəli, eyni köklü sözlər leksik şəkilçilər vasitəsilə yaranır. 1 doğrudur. 2 müxtəlif köklərdən əmələ gəlir. Eyni köklü sözlər müxtəlif köklərdən əmələ gəlmir. Yanlışdır. Adından da göründüyü kimi eyni köklü sözlər eyni köklərdən əmələ gəlməlidir. Demək bir doğrudur, amma 2 yanlışdır. E, quruluşuna görə sadə olur. Bu fikri ortaq fikir kimi veriblər, yanlışdır. Eyni köklü sözlər leksik şəkildə yaranırsa, demək ki, quruluşca sadə yox, düzəltmə olmuş olacaq. Yəni quruluşuna görə sadə olmur. Ən sözün müxtəlif formaları bəli, sadə olur. Amma ən çoxlu sözlər sadə yox, düzəltmə olur. Ona görə bu fikir ortaq fikir kimi verilə bilməz. Yanlış fikirdir. 4-cü, qrammatik şəkilçi qəbul edir. Bəli, ən sözün müxtəlif formaları qrammatik şəkilçi qəbul edir. 4 doğrudur. Leksik şəkilçi ilə yaranmır. Bəli, bu da doğru fikirdir. Demək, 1 4 5 doğru variant A variantıdır. 2-ci test uyğunluğu müəyyən edin. Cümlələrin sonunda məqsədli şəkildə duroğu işarələri qoyulmamışdır. Nəqli cümlədir, əmr cümləsidir, sual cümləsidir. Aha, baxaq. Şəfi gülpəri xalanı yadına salmaq istəmirdi. Bu nəqli cümlədir. 1A. Axı sənin Axundla nə işin var? Sual cümləsidir. 3B. Why sənin evin yıxılsın? Kirpi bu nida cümləsi və heç birinə aid deyil. Ümumiyyətlə bu sözləri tərcümə edin. Əmr cümləsidir. 2D. Sənin əla qiymətlərlə oxumağını arzu edirəm. Bu isə nəqli cümlədir. 1E. Demək, belə getdi A E, 2D, 3B. Doğru variant B variantıdır. 3-cü sual. Hansı cümlənin subyekti yoxdur? Mən ərzəyə çox həssaslıqla baxdım. Nə etdim? Baxdım. Kim? Mən. Aha, bu cümlənin subyekti var, mən. E, sən gül dərdin, nə etdin? Dərdin. Kim? Sən. Bu cümlənin də subyekti var, sən. Əsmər qonaqları qarşıladı. Nə etdi? Qarşıladı. Kim? Əsmər. Bu cümlənin də subyekti Əsmərdir. O paltarını ütülətdirdi. Nə etdi? Ütülətdirdi. Kim? O. E, bu cümlənin də subyekti odur. Aha. İndi isə B variantına baxaq. Məktub çox diqqətlə yazıldı. Nə etdi, yazıldı, nə məktub. Məktub burada obyektdir. Məktubun kim tərəfindən yazıldığı məlum deyil. Yəni bu cümlənin subyekti yoxdur. Doğru variant B variantıdır. 4-cü sual. Hansı cümlədə idi hissəciyi işlənib? Aha, biz bilirik ki, idi imiş isə hissəcikləri var və bunların qısadılmış variantları vardır ki, hansı ki, id-nin qısadılmış variantı d-dir, imişin qısadılmış qısaldılmış variantı m-dir, isənin qısadılmış variantı s-dir. Və şurdu keçmiş zaman şəkilçisi d, di, du, dü var. Nəqli keçmiş zaman şəkilçisi mış, miş, muş, müş var. E, yaxşı, biz necə aid edək ki, cümlədə nəqli keçmiş zaman şəkilçisidir, yoxsa imiş hissəciyidir? Cümlədə şurdu keçmiş zaman şəkilçisidir, yoxsa idi hissəciyidir? E, demək, yadımızda saxlayırıq, idi, imiş isə hissəcikləri hər zaman şəkillərin şəkilcisindən sonra artırılır. Fəilin köçünə və yox da başlanğıc formasını artırıla bilməz. E, amma zaman şəkilçiləri fəilin köçünə və yox da başlanğıc formasını artırıla bilir. Gəlin indi variantlara baxaq. Çox gözlədik, gəlib çıxmadı. Baxın, çıxmaq sözün kökü, ma mə, mən inkar şəkilçisi, d da şurə keçmiş zaman şəkilçisidir. Çünki sözün köçünə artırılıbsa, artıq burada idi hissəciyi ola bilməz, zaman şəkilçisidir. Usta işi bitirdi. Bitirmək sözün köküdür. İndi də şurdu keçmiş zaman şəkilçisidir. Çünki zaman şəkilçiləri yalnız sözün kökünü artıra bilər. İdi hissəciyi yox. Yavaş-yavaş səs səmir kəsilirdi. E, demək, burada kəsilirdi. Kəsmək sözün kökü, ir leksik şəkilçi, ir indiki zaman şəkilçisidir. İ indiki zaman şəkilçisidirsə, demək ki, ə, xəbər şəklindədir. Və şəkillərin şəkilçisindən sonra da idi hissəciyi işlənir, kəsilir. Idi doğru variant C variantıdır. Yağmadı yağış, bitmədi qamış. Burda da yağmaq sözün köküdür, bitmək sözün köküdür. Məme inkar şəkilçisidir və demək ki, artırılan dılar zaman şəkilçiləridir. Əli aşından da olduq, Vəli və aşından da. Burada da ide hissəciyi yoxdur. Daha sonra 5-ci test. Hansı cümlədə həm feilin, həm də zərfənin xüsusiyyətlərini daşıyan söz yoxdur? Yəni hansı cümlədə feili bağlama yoxdur? E variantından oxumağa başlayaq. Biz həyətə çatar-çatmaz səz qül qopdu. Aha, burada feili bağlama var satar çatmaz, armaz bildiyimiz kimi feli bağlama şəklitsidir. Satar çatmaz feli bağlamadır. O atı dirəyə bağlayıb evə çıxdı. Aha. ıb nəqli keçmiş zaman şəklitsidir. Feli bağlama şəkliti də var. Bəs necə aid edək ki, burdakı ıb feli bağlama şəklitsidir, yoxsa zaman şəklitsidir? Əgər cümlədə ib araq ələklə əvəz edə bilirsə, demək ki, feli bağlamadır. Baxaq. O atı dirəyə bağlayaraq evə çıxdı. A, burdakı ib sinonim şəkildə araqdan əvəzlədik. Digər feli bağlama şəkildən əvəzlədik. Demək, burada feli bağlama var bağlayaraq, bağlayıb feli bağlamadı. Böyük sözünə qulaq asmayan, böyürə-böyürə qalar. Burda sözün kökü böyürməkdir. Sözün kökü böyürməkdir və -ə-, -ə feli bağlama şəkilçisidir. Demək ki, burada da feli bağlama var. İşə başlamadan nəticəni görən insan uzaqgörəndir. İşə başlamadan. Aha. Baxın, burada da madan-mədən feli bağlama şəkilçisidir. Demək burada da feli bağlama var. O artıq bizə yaxınlaşıb. Burada isə feili bağlama yoxdur. Doğru variant A variantıdır. 6-cı sual. Birində tabellilik əlaqəsinin bütün növlərinə aid nümunə var. Aha, yəni yanaşma, uzlaşma və idarə əlaqəsi. Baxaq. Bizim məktəbimiz yarışın qalibidir. Bizim məktəbimiz 3-cü növ təyini söz birləşməsidir. Yarışın qalibi 3-cü növ təyini söz birləşməsidir. Və biz bildiyimiz kimi 3-cü növ təyini söz birləşməsi arasında uzlaşma və idarə əlaqəsi olur. Burada uzlaşma da var, idarə də var, lakin yanaşma əlaqəsi yoxdur. Nizami Gəncəvi böyük mütəfəkkir, dahi şairdir. Dahi şair, böyük mütəfəkkir. Burada yanaşma əlaqəsi var. Nizami Gəncəvi şairdir, uzlaşma əlaqəsi var. Mütləq xəbər arasında da uzlaşma əlaqəsi, idarə əlaqəsi yoxdur. Bayaq yuxarı çıxanda qonşumuz əlini gördük. Kimi gördük ki, əlini gördük, idarə əlaqəsi var. Hansı əli? Qonşumuz əli, yanaşma əlaqəsi var. Bayaq yuxarı çıxanda gördük. Burada da yanaşma əlaqəsi var, uzlaşma əlaqəsi yoxdur. Rənanın kiçik bacısı və qardaşı. Aha. Rənanın bacısı, Rənanın qardaşı üçüncü növ təyin söz birləşməsidir. Üçüncü növ təyin söz birləşməsi arasında e, idarə və uzlaşma əlaqəsi var. Daha sonra kiçik bacısı. Kiçik bacısı isə burada isə yanaşma əlaqəsi var. Elə doğru variant D variantıdır. Rənanın bacısı, Rənanın qardaşı üçüncü növ təyin söz birləşməsi olduğu üçün uzlaşma və idarə var kiçik bacı yanaşma əlaqəsi var uzlaşma idarə yanaşma doğru variant D variantıdır y-yə baxaq xeyirxah zəhmətkeş mərd babalarımız xeyirxah babalarımız zəhmətkeş babalarımız mərd babalarımız burada isə yanaşma əlaqəsi var uzlaşma və idarə əlaqəsi yoxdur 7-ci sual şəxsə görə növ baxımından biri fərqlidir aha Cəhnnə yurdun qadrını təzə yurdda bilərlər. Bu ümumi şahslı cümlədir. B variantı yük əyməsə ə, daş qəribliyə düşməz. Qəribliyə düşməz nə? Daş. İlk baxışdan ümumi şahslı cümləyə bənzəsə də bu cümlənin mübtədası var. Bu səbəbdən bu müəyyən şahslı cümlədir. Dost mindirsə azdır, düşmən birdirsə çox. Ə, azdır kim dost. Eee sonra düşmən birdirsə çox, dost mindirsə azdır. Azdır kim dost. Ə, düşmən birdirsə çox kim düşmən. Yəni burada dost, düşmən ə, artıq burdakı dost, düşmən ə, cümlənin mübtədasıdır. Yəni bunlar da müəyyən şəxslidir. Ellə gələn bəla toy bayramdır. Nədir? Toy bayramdır, nə bəla. Bu da ümumi şəxsi cümləyə bənzəsədən, cümlənin mübtədası olduğu üçün müəyyən şəxslidir. Sən saydığını say, gör fələk nə sayır. Ə, saydığını say, nə sayır? Nə Ə, sən saydığını say nə ed say kim sən nə edir sayır nə fələk yəni bu cümlənin də mübtədası var onun görünən müəyyən şəxs lidir demək b c d e variantında olan cümlələr ilk baxışdan ümumi şəxsli cümlələrə bənzəsə də bu cümlələri təhlil etdikdə görürük ki müəyyən şəxsli cümlələrdir çünki mübtədası var a variantında isə cümlənin mübtədası yoxdur elə ümumi şəxsli cümlədə. Doğru variant A variantı olmuş olur. 8-ci sual. İsmin hansı hallarında olan sözlər yalnız qoşmanın köməyi ilə vasitədə tamamlıq ola bilər? Aha. E, burada verilib demək, adlıq, yiyəlik, yönlük, təsirlilik, yellik, çıxışlıq. Doğru variant A variantıdır. 1 və 2. İsmin adlıq və yiyəlik halları cümlədə tamamlıq ola bilmirlər. Yəni vasitə ilə tamamlıqda ola bilmirlər, vasitəsiz tamamlıqda ola bilmirlər. Yalnız və yalnız qoşmanın köməyi ilə vasitəli tamamlıq ola bilirlər. Məsələn, ə, sənin üçün, yəni yiyəlik hallu söz ə, qoşmanın köməyi ilə tamamlıq olur. Sənin üçün, kim üçün, sənin üçün və adlıq hal adlıq hal qoşmanın köməyilə tamamlıq ola bilər. Məsələn, solmaz üçün, kim üçün, solmaz üçün. Aha, adlıq hallı sözə və yiyəlik hallı sözə qoşmanı artırıb kim üçün sualını veririk, solmaz üçün, sənin üçün. Artıq bunlar vasitəli tamamlıq olmuş olurlar. Doğru variant A variantıdır. 9-cu sual. Tərkibinin görə həm kök, həm də hal şəkilçikli isim hesab etmək olar? Palıdı, qarı, qara, bala, insani. Burda doğru variant B variantıdır. Demə ikinci, qarı. Qarımaq feili var. Yəni kök kimi düşünə bilərik hə də hal şəkilçili isim kimi ə, hesab edə bilərik. Məsələn, qarı əlinə götürüldü. Sözün kökü qardır, ı burada hal şəkilçisidir. Sonra 3. qara. Yəni qarı rəng, yəni sözün kimi ə, sözün kökü kimi götürürük. Qara rəng sözün köküdür. Bir də var deyirəm ki, məsələn, Qaraqax. Qar sözün köküdür, a burada hal şəkilçisidir. Və 4. bala ə e, bala mənasında e, məsələn insanın balası, yəni bala mənasında kökdür. Bir də var yeməli bal. Məsələn yeməli bala baxdı, məsələn balın dadına baxdı da bala baxdı. E, bal sözün kökü olur. A burada hal şəkilçisi olur. Demək 2 3 4 doğru variant B variantıdır. 10-cu sual Hansı nümunədə eyni cür yazılan sayıların birində mənsubiyyət şəkilçisi alfoqrafik qaydalar əsasında ixtisar olunub? Ayın 7-sində, səhər saat 7-də yola düşdük. Çoxluq azlığa, azlıq da çoxluğa 180-ə getməlidir. 4 ədəd alma, 4 ədəd armud götürdüm. 10-cu siniflərlə məktəbin 10-cu il dönümündə daha fəal çıxış etdilər. 1-ci mərtəbədəki 1-ci mənzil də təmir olundu. Aha, burada doğru variant D variantıdır. Çünki saylar, 10-cu siniflər, 10-cu il dönümü, yəni burdakı sıra sayların Roma rəqəmlərlə ifadə olunub və bildiyimiz kimi Roma rəqəmlərindən sonra da c, cc, cucu yazıla bilməz. Yəni buna görə də əlifoqrafik qaydalar əsasında bunlar ixtisar olunublar. Doğru variant D variantıdır. 11-ci sual: Gül isminə hansı şəkilçi qoşula bilməz? Gülçü, güldan, güllər, gülustan. Bu şəkilçilər artırla bilər, amma gülüş, üç şəkilçi artırla bilməz. Yəni gül isminə artırla bilməz üç şəkilsi artırsaq artıq burada sözün kökü gül ismi yox gülmək feili olacaq. Yəni üç şəkilsi gül isminə yox gülmək feilinə artırılır. Ona görə gül isminə üç şəkilsi qoşla bilməz. 12 Hansı əvəzlişdən sonra vergül düzgün qoyulub? O olduqca mehribandır. Aha, burada o-dan sonra olduqca güvətləndirici ədət işlənib. Yəni biz bilirik axı, o bu şəxs əvəzliyişləri ism əvəz etsələr də, yəni ism əvəz etdikdən sonra vergül qoyulur, amma ə, o bu-dan sonra əvəzlik gələrsə vergül qoyulmaz. Demək ki, burada vergül yanlış qoyulub. Bu axşam dostlar görüşməli idilər. Hansı axşam? Bu axşam. Yəni sifətə vəziddiyi üçün vergül qoyulmaz. Yanlışdır. Bu bizim son görüşümüz oldu. Bundan sonra əvəzlişik gəlirsə, vergül qoyulmaz. Biz əvəzli gəldiy üçün vergülün qoyulması yanlışdır. O gəmi sahilə yan alır. Hansı gəmi? O gəmi. O. O-dan sonra vergülün qoyulması yanlışdır. Çünki sifətə vəz edir. O sağa sola yırğalanaraq mürcüdəyirdi. Elə doğru variant E variantıdır. Burada O-dan sonra vergül doğru qoyulub. 13. Tamamlığı sifətlə ifadə olunan cümləni müəyyən edin. O xeyali düşüncələrdən ayrıla bilmədi. Nə etdi? Ayıla bilmədi. Kim o? Nədən? Düşüncələrdən. Burdakı tamamlıq düşüncə isminlə ifadə olunub. Qoca əzgin halda içəri daxil oldu. Nə etdi? Daxil oldu. Kim? Qoca. Necə? Nə təzdə? Əzgin halda haraya? İçəri. E, Burda tamamlıq yoxdur. Yəni içəri yer zərfidir. Səfədə gümüşü camlarda şərbət var idi. Ə nə var idi? Şərbət var idi, nə də camlar da. Yəni burdakı "cam" isimdir. Rabinzon cəmi- cəmidəkiləri sahilə daşımağa başladı. Nə etdi? Daşımağa başladı. Kim Rabinzon? Kimi? Cəmidəkiləri. Aha, burdakı tamamlıq cəmidəkiləri sifəti ilə ifadə olunub. Yəni daxildəki bildiyimiz kimi sifət düzəldən şəkilcisidir. Doğru variant D variantıdır. Yəni cəm idəkiləri tamamlıq sifətlə ifadə olunub. Əliyə e, variantına baxaq. Bədii ədəbiyyatın tərbiyəvi əhmiyəti ölçüyə gəlməzdir, ölçüyə gəlməzdir. Nə bədii ədəbiyyatın tərbiyəvi əhmiyəti. 14-cü sual, müxtəsər cümlə hansıdır? Aha, cümlələr müxtəsər ola bilər, geniş cümlələr ola bilər. E, müxtəsər cümlə yalnız mübtəda və xəbərdən ibarətdir. Geniş cümlələr isə mübtəda və xəbərlə yanaşı, ikinci dərəcəli özvlüklərdən də ibarət olmuş olur. A e, A variantı eşq lalı da dilə gətirər. Nə edə dilə gətirə, nə eşq kimi lal. Burada ikinci dərəcəli üzv var. Məhəbbətsiz ürək cansız bədən kimidir. Cansız bədən kimidir, nə ürək, necə ürək, məhəbbətsiz ürək. Burada da ikinci dərəcəli üzv var. Eşq olan yerdə hicran əzabı da olar. Ə demək, hicran əzabı da olar, hara da eşq olan yerdə. Burada da ikinci zərzəli üzv var. Məhəbbət kitabında kin fəsli olmaz. Kin fəsli olmaz, nə də məhəbbət kitabında. İkinci zərzəli üzv var. Bir vəfalardan məhəbbət istəyən divan nədir? Kimdir divan nədir? kim bir vəfalardan məhəbbət istəyən. Bu cümlə isə yalnız və yalnız mübtəda və xəbərdən ibarətdir. İkinci zərcəl üzübləri yoxdur. Demək ki, müxtəsər cümlədir. 15-ci sual. Cümlə, cümlələrdən birində zərf işlənmişdir. Əlindəki tibb bıçağı yerə qoydu. İtib bıçaq, necə bıçaq? İtib bıçaq. Burada sifət var. Babam kəndə qatarla getdi. Baba isimdir, kənd isimdir, qatar isimdir, getmək feldir. Zərf yoxdur burada. Belə uşaqlardan kim razı qalmaz? Belə uşaq. Yəni uşaq isimdir, belə əvəzlikdir. Ə, axşam düşdü. Ə, bəlkə də D variantını, yəni səhv müdaviim D variantını düşünüb, yəni heç sual vermədən D variantı götürülüb, amma ə, axşam sözü ə, demək isim kimi işlənə bilər və zərf kimi işlənə bilər axşam düşdü nə düşdü axşam düşdü biz burada axşam sözünə ismin sualını veririk aha axşam sözünə ismin sualını verirsə demək ki burdakı axşam sözü zərf deyil isimdir amma məsələn deseydi ki axşam gələcək nə zaman gələcək axşam gələcək hə bu cümlədə artıq axşam sözü zərf olmuş olacaq. E variantı. Yayda hər tərəf all elvant seç olur. Nə zaman? Yayda. E, yayda burada zərfdir. Doğru variant variantıdır. E variantıdır. Qış, yaz, yay, payız. Bu sözləri dadə şəklisinə artırmaqla zaman zərfi yaranır. Yayda, qışda, payızda, yazda. Doğru variant E variantıdır. 16. Hansı bənddə sadə söz birləşməsi işlənmişdir? Aha, bildiyimiz kimi söz birləşmələri quruluşca iki cür olur. Sadə və mürəkkəb. Sadə söz birləşmələri ən azı 2 müstəqil mənalı, leksik mənalı sözdən ibarət olur. Mürəkkəb söz birləşmələri də ən azı 3 leksik mənalı sözdən ibarət olur. İmtahana ciddi hazırlaşan uşaqlar indi dincəlirdilər. Nə edirdilər? Dincəlirdilər. Kim uşaqlar? Nə zaman? İndi. Hansı uşaqlar? İmtahana ciddi hazırlaşan. Aha, buradan sadə yox, mürəkkəb söz birləşməsi işlənilib. Sənəm ən qiymətli daşları özünə götürdü. Nə etdi? Özünə götürdü. Eee, kim? Sənəm. Nəyi? Daşları. Hansı daşları? Ən qiymətli daşları. Baxın, doğru variant B variantıdır. Yazın iliq nəfəsi duyulurdu. Nə edirdi? Duyulurdu. Nə? Yazın iliq nəfəsi. 3 söz olduğu üçün quruluşca mürəccəbdir. O dayanmadan çıxış edildi. Nə edildi? Çıxış edildi. Kim? O. Necə? Nə təzə dayanmadan. Burada sadə söz birləşməsi yoxdur. Vətəni qorumaq şərəfi ona da nəsib oldu. Nə etdi? Ona da nəsib oldu. Nə? Vətəni qorumaq şərəfi. Burada isə mürəccəb söz ə, birləşməsidir. Doğru variant B variantıdır. Qəymətli daş, ən qiymətli daşları. 17. Cümlələrin birində mübtəda buraxılmışdır. Qolxan gözəl çöp düşə. Nə edə? Düşə, nə çöp. Ə, e, demək, burada mübtəda var. Qurtdan qorxan meşəyə getməz. Nə etməz? Getməz. Haraya meşəyə kim? Qurtdan qorxan. Burada da var. Bu məsələ haqqında özü yaxşı-yaxşı düşünməlidir. Nə etməlidir, düşünməlidir? Kim? Özü. Burada da mübtəda var. Səhər yola düşərik. Nə edərik? Yola düşərik. Nə zaman? Səhər kim biz. Yəni burada biz mübtəda buraxılıb. Doğru variant D variantıdır. Sizi soruşan mən idim. Aha. Ee, sizi soruşan mən idim. Mən idim kim sizi soruşan? Burada da mübtəda var. Ee, i̇ndi isə keçək e, digər suallara. Digər, yəni 18, 19 və 20 nömrəli suallar mətinlə bağlı olan suallardır. Ə, baxaq, hava şarı necə yaradıldı. İlk dəfə hava şarı ilə uçuş təşkil etmiş fransız Montgolfe qardaşlarının adı yəqin çoxlarınızda tanışdır. Mühəndis olan Étienne Montgolfe ağıllı və tədbrli insan idi. Qardaşı qədər yaradıcı və parlaq zəkayə malik olan Joseph isə həm də xəyalpərəst idi. Josephin heç kimin inanmadığı Uçan süni bulud xəyalı hava nəqliyyat vasitəsinin ixtiradına səbəb oldu. Havadan yüngül və ağır qazır olduğunu öyrənən Etien, onları bir cismin içinə doldurduqda nə baş verəcəyi marağına düşərək qardaşına xəyalını gerçəkləşdirmək yolunu tutdu. Ətin çağızdan kəsa düzəldib onu hidrogenlə doldurdu. Kəsa bir müddət uçduqdan sonra düşdü. Qardaşlar nəmli samanla yunu yandırdılar və ondan çıxan qazla dolan kəsa tavana yüksəldi. Sonra qardaşlar ipəkdən 2 metrlik şar emal etdilər. Bunu isti hava ilə doldurduqdan sonra uçduğunu gördülər. Bu təcrübədən ilham alaraq 20 metrlik şar hazırladılar. Bu dəfə təcrübələrini açıq havada həyata keçirdilər. Balon onu alovun üstündə saxlayan ipləri qoyaraq havalandı. Qardaşlar təcrübələrini genişləndirərək 1783-cü ilin 5 iyununda bazar meydanında qərar verdilər. Hadisəni izləyənlər altında samanla yun Yandırılan kəsanın açılıb şişdiyini və külək şəklini aldığını gördülər. 8 kişinin şaxla, ə, saxladığı bu şarı buraxanda yüksəlməyə başladı. 2000 metrə qədər yüksəldikdən sonra ağır-ağır yerə endi. Bu hadisə bütün dünyada həyəcana səbəb oldu. 27 avqustda Parisdə şar izləyicilərin önündə 1000 metrə qədər yüksə, ə, yüksəyə qalxınca gərilib partladı və Parisdən 20 kilometr uzağa düşdü. Növbəti təcrübədə hava şarından bir qəfəs asaraq içərisinə qoyun, xoruz, bir də qaz qoydular. Balon insanları gözlərin qarşısında havalanmağa başladı və 10 dəqiqədən sonra bir çölə düşdü. Beləliklə, atmosferin yüks yüksək qatlarında havanın canlılar üçün əlverişsiz olmadığı sübut olundu. Bu müşahidədən təsirlənən elm adamı Pilatre Şarlə ilk uçan insan olmaq istədi. Monqol və qardaşları bir şar hazırladılar. Təcrübə günü saat 13.00-da balon öz ə, sənişini Pilatrenin və ona qoşulan dostu Arlan Dəssi göçək havaya qalxdı. Onlar 1000 metrli hissəciklər pərizin üzərində dolaştılar və yüngül bir eniş etdilər. Sənişinlər yerdə böyük coşqu ilə qarşılandılar. Beləliklə, ilk hava nəqliyyatı icad edildi. Aha! İndi 18-ci suala baxaq. Mətni əsasən cədvəldəki doğru fikirləri müəyyən edin. İnsanlar səni işləri vəziyyəti ilə maraqlandıqda hər birinin son dərəcə yaxşı olduğunu gördü cümləsi ilə hansı abzasdakı fikri tamamlamaq olar? Aha. 5-ci abzasdakı fikri tamamlamaq olar. Baxın deyir ki, ə, Balon insanların gözləri qarşısında havalanmağa başladı və 10 dəqiqədən sonra bir çolluğa düşdü. Və insanlar sənişimlərin vəziyyəti ilə maraqlandıqda hər birinin son dərəcə yaxşı olduğunu gördü. 19. 4-cü abzasda nöqtələrin yerinə hansı ifadə əlavə edilsə, özündən əvvəlki və sonrakı cümlələrə istinaden fikir daha dəqiq və düzgün ifadə olunar. Burda davam etməli olmalıdı. Baxın, Qardaşlar təcrübələrini genişləndirərək 1783-cü ilin 25 iyununda bazar meydanında davam etməyə qərar verdilər. Davam etməyə qərar verdilər. Ə daha sonra demək 20-ci sual, 20-ci suala keçs etməzdən əvvəl sizə bir məlumat verim. Demək 20-ci sual ibtidai sinif müəllimlərində fərqlidir. Yəni ilk növbədə ibtidai sinif müəllimlərində istifadə olunmuş 20-ci sualı izah edəcəm. Amma demək filoloqlarda, yəni Azərbaycan dili və ədəbiyyatı müəllimliyi ixtisasları üzrə imtahanda iştirak edən müdaviimlərin isə 20-ci sual fərqlidir, üslubiyyətlə bağlıdır. Yəni bu sualda sırf filoloqlara Azərbaycan dili və ədəbiyyatı müəllimi ixtisasında ə olan müəllimlərə düşür. Yəni üslubiyat e, ibtidai sinif müəllimlərinə düşmür. Bu səbəbdən suallar fərqlidir. Demək, 5-ci abzasda fərqləndirilmiş amonyum söz hansı haldadır? Bu ibtidai sinif müəllimlərinin 20-ci sualıdır. Burada fərqləndirilmiş söz e, demək qaz sözüdür. Baxın, növbəti təcrübədə hava şarından bir qəfəs asaraq içərisinə qoyun, xoruz, bir də qazı qoydular. Yəni bu qeyri-müəyyən təsirlilik haldadır. Doğru variant B variantıdır. İndi isə filoloqların 20-ci sualına baxaq. Üslubi cəhtdən mətnini genişləndirə bilmir. Aha, burada baxın, ə, demək Birdə verilir ki, hava şarı bir yerdən başqa bir yerə getmək üçün əlverişli vasitə deyildi. Yalnız şaquli hərəkət idarə etməsi var idi və küləklə süründüyündən üfüqi istiqamətləndirmə imkanı yox idi. Bu, yəni bədi üslub, Mətnin üslubu ilə eynidir. Daha sonra 4-ə baxaq. 4-də deyir ki, Mongol və qardaşlarının hava şarı kəşfi təsadüfi olmuşdur. Uçun aparatı yaratmaq fikri onlarda ə, ocaqda yanan kağızların yanmış hissələrinin uçması nəticəsində yaranmışdır. 5-ci isə bildirir ki, bundan sonra Fransa da əsl hava uçuşu partlayışı yaşandı. Bunlar hər biri mətnin üslubu ilə bağlıdır. Yəni bunlar düzdür, bədii üslubdadır. Amma 2-dən 3-cü cümlələr mətnin üslubuna uyğun deyil. Yəni bunlar elmi üslubdadır. Baxın, hava şarı aerostat istilmiş hava yaxud helium və hidrogen kimi yüngül qazlarla doldurulan və nəticədə havadan yüngül olduğu üçün uça bilən nəqliyyat vasitəsidir. Yəni burada hava şarı aerostat. Yəni bunu görən kimi görürsən, yəni, bu termindir, artıq bu bədii üslubla bağlı ola bilməz. Bu elmi subaittir. Üçdə isə verir ki, hidrogen rəngsiz, ilsiz, suda həll olmayan, havadan 14.5 dəfə yüngül gaster, hidrogenlə doldurulmuş hava şanının sürətlə yuxarı qalxması da bunu sübut edir. Artıq biz bunu oxuduqda da artıq hər birimizdə təsəvvür yaranır ki, bu kimya fənninə, fizika fənninə aid olan bir terminlərdən istifadə olunub, bir fikirdir. Demək ki, 2-nə 3 üsulu cəhtdən mətnli genişləndirə bilmir, çünki bunlar elmi üsluba aiddir. Aha və bununla da sualların izahları yekunlaşdı. Ümid edirəm ki, hər biriniz üçün hər bir sualın izahı tam olaraq aydın oldu. Hər birinizə növbəti sınaq imtahanlarında, eləcə də müəllimlərin işə qəbul imtahanında, yəni qəbul imtahanında hər birinizə uğur qazanmağı arzu edirəm.